Hər birimiz gündəlik olaraq avtobuslardan istifadə edirik. Həyatımızın ayrılmaz hissəsinə çevrilən marşrutların sanitar vəziyyəti heç də ürəkaçan deyil. Bəzi hallarda onların həm içi, həm də çölü çirkli halda olur. Bu cür vəziyyəti bütün avtobuslara şamil etməsək də, paytaxt və şəhər ətrafı ərazilərdə hərəkət edən əksər avtobuslarda görmək mümkündür. Oturacaqda əyləşən kimi toz torpaq ərişə qalxır. İsti yay günlərində isə pəncərələri açmaq da kifayət etmir. Nəzərə alsaq ki, köhnə avtobuslarda heç kondisioner də yoxdur. O zaman hərəkətin necə müşkül olduğunu təsəvvür etmək çətin olmaz. Sərnişin daşıyan nəqliyyat vasitəsinin içi və arxa oturacağı zibilli ilə doldu. Buna baxmayaraq sürücülər avtobusun hər gün xəttə buraxılmamışdan əvvəl yuyulub təmizləndiyini deyir. Avtobus hər gün təmizlənir, tezdən işə çıxanda, axşam iş qutarından sonra, yəni maşın içi təmiz olur, yəni moyka da salınır, içi çölü təmiz olunur. Olsa bəzi vətəndaşlar var ki, təmizləyə riayət eləmirlər də. Hamısına şamil edilməz, amma eləsi var ki, yəni salfetka, yəni nə bilim, su qabı, bəzi-bəzi şeyləri atırlar maşın içində. Axşamlar qaraja gedəndə hər axşam bu maşınlar çölüdə içi də təmizlənir. Hazır görsən sarvetka, dağızların bunların sırlar atırlar maşının içində. Deyirik biz. Hamısına deyirik ki, olmaz, atmasınlar. Təmizləyirik biz avtobusa, gedib avtobusun arxasına baxa bilərsiniz. Hələ bir aparatda bir baxacaq, yeməkdir, nə bilim, ağızların silib kağıtdır. Və atır da yerə, deyirsən, xətrinə dəyir, durur adamdan savaş. Elə sərnişinlər də bir çox hallarda günahı vətəndaş laqeydsizliyində görür. Əlbəttə ki, mən avtobuslara saşıram belə adamlara ki, suyu içir, butulkanı tullayır, salfetkanı tullayır, marojunu yiyir, tullayır. Bu natəmizliydi. Mən belə başa düşürəm ki, bu tərbiyədən asılıdır. Bir də görürsən ki, cavan oğlandır. Ya indi oturublar su içirlər, ya söhbət elə, işçilər atdılar, deyirsən götür də, deyirsən neyvə lazım, sən avtobusundur. Ha, belə şeylər olur, belə pintiliyə yol verirlər. Nazirlər Kabinetinin avtomobil nəqliyyatı ilə sərnişin və bagaj daşınması qaydalarının təsdiq edilməsi haqqında 141 nömrəli qərarında qeyd edilir ki, daşıyıcı şirkət avtobusların təmiz saxlanılmasına cavabdehdir. Amma çox təəssüf ki, bugün bir çox daşıyıcı şirkətlərin özlərinin avtobus qarajı yoxdur və bu səbəbdən də avtobuslar qaraja getmir, hansısa binanın həyətində dayanır, yəni həmin sürücü harada yaşayırsa, orada yolun qırağında saxlayır. Gedir evinə, yeyir, içir, istirahatını eləyir, sabah da durur, yenə mühəriki işə salıb xəttə çıxır. Yəni, bu deməkdir ki, həmin avtobus təmizlənmir, qaraja daxil olmur, texniki vəziyyət nəzarət altında deyil. Avtobusun içi kimi elə özü də pis vəziyyətdədir. Bu isə köhnə nəqliyyat vasitələrinin yeniləri ilə əvəzlənməsi məsələsini gündəmə gətirir. Avtobuslar bugün 150 min manatdan aşağı yoxdur. Yəni, bugün Bakı şəhəri üçün tələb olan avtobusların qiyməti bu qiymətədir. 150 mindən gedir çıxır 300-400 min manata qədər. 300-400 min manata alınan avtobuslar sahibkar 30 qəpiyə, 35 qəpiyə, 40 qəpiyə sərnişin daşıyır və fikirləşir ki, o mənə sərf eləmir. Mən bu avtobusun pulun bu qiymətdə sərnişin daşımağını nə vaxt çıxardacağım? Məsələn, qardaş Türkiyədən avtobus alırıq, amma Türkiyənin özündə sərnişin daşınması 90-95 qəpiydir bizim pulla. Yəni, 1 manata gəlib çatır. Belə olan təqdirdə sahibkarların avtobusları yeniləri ilə əvəzləmək imkanı olmur. İstismar müddətini başa vuran avtobuslar isə qəzaların baş verməsini qaçılmaz edir. Əkbər Allahverdi, Sərxan Vahabov, Rahil Bəhluzadə, ATV Səhər.